Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Atvinin rəngarəng səhər verilişinin növbəti qonağı tanınmış müğənni Təranə Qumral olub. Medbuatas xəbər verir ki, Təranə Qumral canlı yayım zamanı həyat yoldaşı Musa Musayevlə danışmaq istəsə də onun zəngi cavabsız qalıb. Təranə Qumralın Musa Musayevin mobil telefonda adını Aliqarxım yazması isə diqqət çəkib.